Ramazan ayı boyunca gündelik dualar, imsak ve iftar vaxtları hakkında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı ve videonu beğenmeyi sizden xahiş edirik. 8 aprel Ramazan ayının 29-cu günüdür. Qafqaz Müslümanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən, Bakıda imsak vaxtı saat 04:44-də, iftar isə 19:27-dədir. Ramazan ayının 29-cu gününün duası. İlahi, bugün məni öz sonsuz rəhmətinlə əhatə et. Bugün mənə qüvvət və ismət nəsib et. Ürəyimi töhmətçilik qaranlığından təmizlə. Ey mümin bəndələrinə rəhimli olan Allah. Allah orucunuzu qəbul etsin.